Teşekkürler, teşekkürler Kənan Elçin. Mən xoşuma gəldi və ifa zamanı, mən əyləşin, ifa zamanı mən əbəs yerə, bax bu dostluğum var. Fərahimlə də, Cakı ilə, belə deyək də, Cakı vəsilə olub bu dostları tanımağıma və onları mən güvənirəm deyə Fərahim də mənə eyham elədi, Cakı da mənə eyham elədi ki, dedilər ki, yaxşı musiqiçilərdir. Çünki Mikailin yanında hər zaman yaxşı musiqiçilər olub, siz də var olun. Valla, yəni mən də tarix ixtisası üzrə təhsilim olduğuna görə, yəni bilirəm, simli alətləri də bilirəm, 7 il fortepiano dərsi keçmişəm mən, yəni xəbərim var. Qara-Qaraybanda musiqi məktəbini mən əla qiymətlərlə bitirmişəm, müəllimlərimi də salamlayıram, başda Fikrət Manafov olmaq şərti ilə. Ona görə anlayışım olduğuna görə Fərahim də, Cakı da çox güvənli şəkildə dedilər ki, bax İlkinin özü, Maqa, niyə mən bunlarla bərabərəm, niyə artıq 2 ildir? Çünki güvənirəm də, bilirəm, istər əməkdar artistləri, istər xalq artistləri, istənilən bir janrda olan musiqinin öhdəsindən müşayiətcəsinə gələcəklər. Var olsunlar, bizim dostluğumuz var. Elə bir dostluqdur ki, bu qırılmaz bir dostluqdur. Allah sizləri də var eləsin.